Hər vaxtınız xeyir olsun əziz və dəyərli izləyicilər. Sizə daha bir video çəkiliş təqdim etmək istəyirəm. Gördüyünüz bu 4 mərtəbəli tikili obyekt icarəyə vermək istəyirik buranı. Ümumilikdə 500 kvadrat metr sahəsi var. Obyektin fasad görünüşünü götürək və sonra obyektin içərisi ilə tanış edəcəm. Gördüyünüz kimi bu 4 mərtəbəli obyekt. Deməli yerləşir MTN Qoşqalının, yəni Batandaş qəsəbəsi. Bir də obyektin içində sizi tanış edim obyektlə. Deməli, gördüyünüz kimi bura giriş boyu hissəli resepsiyondur. Bir şey qeyd edeyim ki, bura əvvəllər gözəlliyi mərkəzi kimi, estetik mərkəzi kimi istifadə olunur. Misal üçün gözəlliyi mərkəzi olan hissəni göstərək. Bura gözəlliyi mərkəzi kimi istifadə olunduğu üçün baxın, bütün stullar hamısı var. Böyük kondisioner. Pedikür masası. Bura qonaq qarşılama yeri, resepsiyon. Ümumilikdə 4 mərtəbəlidir. Bura kiçik bir mətbəx kimi istifadə olunur həmişə. Bura bir sanuzel. Hər mərtəbəsində hamam tualeti var, sanuzel var. Deməli, burada bu bir otaq. Burada gördüyünüz kimi lazer epilyasiya aparatı var. Bir kondisioner də burada. Növbəti otaq buradır. Eyni qayda ilə burada da qəşəng təmirli otaqdır. Kondisioner burada da var. Növbəti otaq buradır. Burada növbəti bir otaq. Kamera sistemi hər tərəfdə var. Burada da eyni qayda ilə kondisioner. Gedək. Deməli burada daha bir sanuzel. Bax belə dostlar, burada aerobik təzalı kimi, yəni idman avadanlıqları görürsünüz, burada bəziləri var. Aerobik təzalı kimi istifadə olunur. Son mərtəbədə mansard, burada da öz kondisioneri var. Bu hissədə göstərək duvar kərazıdır. Ümumiyyətdə 500 kvadratı yaxın durabildir. Və bir dənə də gəl orada çox faşiyyəcəyəm, onu da göstərək. Burada da yenə bir dənə duş, duşu göstərək. Və bunu qoxdaq, burada altar, yerman, duş qapılar. Və indi isə daha bir yer qaldı, mən oranı da göstərdim sizə. Zirzəmidir, amma zirzəmi deyil əslində, yarım zirzəmidir, pəncərəsi də var. Orada xanımlar üçün nəzərdə tutulmuş türk hamamı, parnoy və jacuzzi var. Gedək orada da var. Və dediyimiz kimi burada yarım zirzəmidir, əslində zirzəmi deyil. Mən bu açını görsənim ki, çölə çıxış var. Bura mətbəx kimi istifadə olunur, gözləmə otağı kimi. Bura isə dediyim jacuzzi,
Burada yeniden bir şkaf. Burada yine bir duş. Burada Arnoy. Ve burada Türk hamamı. Çöl hissenin de göstereceğim size. Çöl burada. Yarın zeyzemi var. Sizin çöle çıkıyor. Bakın yani burada zeyzemli bir şey yok. Demeli ümumilikdə 4 mərtəbə oldu. Həm icariyə veririk, həm də istəyən olsa satılır.